Böyük enli, ətli burunlarda qapalı rinoplastika və letdown texnikası əvəz olunmazdır. Çünki biz əməliyyat zamanı rast gəldiyimiz böyük ağırlaşmalarla qarşılaşmırıq, hansı ki bu, burun qığırdaqlarını çökdürərək burun tənəffüsünün pozulmasına səbəb ola bilir, dəri qalınlığı baskı verə bildiyi üçün biz burun dəliyi asimetriyası ilə qarşılaşa bilirik. Lakin bu texnikada bu ağırlaşmalar demək olar ki, qarşılaşmırıq və bu texnikanı seçməyimiz üçün böyük əsasdır.